Şirkə düşməmək üçün ən birinci insan öyrənməlidir. Şirk nədir? Tövhid nədir? Rəbbin səni nə üçün yaradıb? Allahın ad və sifətləri nədir? Yəni insan elmli olmalıdır birinci növbədə. Öyrənməlidir, bilməlidir. Yəni cahil adam nə bilər ki, şirk nədir? Ona da düşməsin. İkinci şərti bildikdən sonra duadır. Dua ən böyük səbəbdir. Dua möminin silahıdır. Necə ki, hədisdə gəlir ki, Məqəl ibn Yəsar radiyallahu anh buyurur ki, mən Əbu Bakr radiyallahu anhla bir yerdə Peyğəmbər sallallahu əleyhi və səlləm yanına getdim. Peyğəmbər sallallahu əleyhi və səlləm bizə dedi ki, nəfsim əlində olana and olsun ki, şirk qarışqanın addımından daha gizlidir. Və mən sizə elə bir şey barəsində, elə bir dua barəsində xəbər verimmi ki, siz onu etdiyiniz zaman şirkin kiçiyi də böyüyü də sizdən uzaqlaşsın. Dedi ki, bu duaları deyin. Allahümmə inni əuzu bikə ən uşrikə bikə və ən a'ləm və əstəğfiruka bimə la a'ləm. Yəni bu duanı kim eləyərsə, Allah onu şirkin kiçiyindən və böyüyündən uzaqlaşdırar. Bunun mənası da odur ki, Allahım, mən bildiyim halda sənə şirk qoşmaqdan sənə sığınıram və bilmədiyim etdiklərimə görə də səndən bağışlanma diləyirəm. Bu duanın əzəmətinə baxın. Nə qədər əzəmətlidir ki, Allah o dua ilə o şirkin kiçiyini də, böyüyünü də səndən uzaqlaşdırır. Çünki şirkin kiçiyi, gizlisi elə bir şeydir ki, hər bir kəs ona düşə bilər. Hətta Peyğəmbər sallallahu əleyhi və səlləm səhabələri üçün ondan qorxar, deyir ki, mən sizin üçün ən çox qorxduğum şey gizli şirkdir. Dedilər, o nədir? Dedi ki, riyadır, riyakarlıqdır.